Bu il ölkə üzrə 5000 nəfərə yaxın insan kümçü kimi fəaliyyət göstərəcək. Bu da nəticədə barama istehsalının artmasına təkan verəcək. Emal müəssisələri ötən ilkindən artıq barama qəbul edəcək. Ötən illə nisbətdə bu il ölkə üzrə ipək qurdu bəsləyən kümçülərin sayı daha çox olacaq. Amma mütəxəssislər kümçüləri çəki baxımından az ipək qurdu götürməyə səsləyir. 11 min qutu gələcək, yəni kümçülərin sayı da 5000-ə yaxın olmalıdır ki, biz yəni burada maarifləmişində biz o kümçülərə deyirik ki, yəni çox qurt götürməklə çox barama olmur. Nə qədər az paylansa burada həm keyfiyyətli məhsul olur və onların əziyyəti itmir. Təkcə Kürdəmirdə 265 nəfər kümçüyə 500 qutu ipək qurdu paylanacaq. Hədəf 20 ton barama istehsal etməkdir. Kümçülərin sayında hardasa 100 nəfərdən artıq artım var. Bu sahəyə maraq çox artıb. Yəni bu il biz 400-500 qutu tut ipək qurdu toxumu gətirəcəyik. Dirilmə öz rayonumuzda mənim tərəfimdən rəhbərliyim altında aparılacaq. Yəni özümüz öz qurdumuzu özümüz dirildib, özümüz də paylayacağıq. Qalan digər rayonların qatdamazlıq stansiyasında dirilməsi planlaşdırılır. Ötən il 245 ton yaş barama qəbul edildiyi halda bu il həmin göstəricinin daha da artırılması planlaşdırılır. Bu illərin qismət olsa, ilimiz uğurlu gəlsin. Nəzərdə tutulur ki, 400 ton yaş barama istehsal olunub yüksək keyfiyyətlə Şəki bəhsəciyə təhvil verilsin. Şəki bəhsəciyə də eyni zamanda öz üzərinə düşən öhdəliklər yerinə yetirəcəkdir. Gələcək hədəflərdən biri 6000 tona yaxın yaş barama istehsal etməkdir. Barama istehsalının artması yeni emal müəssisələrinin də yaradılmasını labüd edəcək. Nərimin İbrahimova, Aqil Əsədov, Kürdəmir.